qışda isti otaqda, yayda sərin otaqda hamız bəhrələnmişsiniz bu hakimiyyətdən. İmdat diləyirəm, canab prezident yədir bizə, sahib çıx. Canab prezident səndən başqa ümidimiz yoxdur. Kanalımıza müraciət edən Sabirabad rayon Şəhriyar kənd sakini Abuzər Əhədov deyir ki, onun iki oğluna Sabirabad rayon Agroservis Açıq Həmdar Cəmiyyətinin Sabirabad regional idarəsinin müdürünün onun övladlarını aldadaraq sənədlərə qol çəkdirib və adına xeyli sayda borc yazaraq məhkəməyə verib. Şikayətçi ölkə başçısı İlham Əliyevə dəfələrlə məktub ünvanlasa da heç bir nəticəsi olmayıb. Şikayətçi son olaraq ölkə başçısı İlham Əliyevə müraciət edərək ona bu işdə köməklik göstərilməsini xahiş edir. Mən Əhədov Abuzər Fərrixoğlu, Sabirabad rayonunun Şəhriyar kəndi. Məni fırlayıb, özümü bəlaya saldılar. İki uşağımı nahaqdan olmayan borcları Agroservis Açıq Səhmdar Cəmiyyətinin Sabirabad rayonunda yerləşən regional idarəsindən nahaqdan iki oğlumu alladıb qol çəkdilər. Yararsız texnika veriblər və onları məhkəməyə veriblər, tutdurmaq istəyirlər. Bala, mənə sataşmaqdan ötürü. Mən Heydər Əliyevi o vaxtı hakimiyyətə gətirmək, xalqın tələbi ilə Qaçqınlar şəhərciyində mən Bahar Muradovaya mən üz tuturam. Hansı ki, cana, xanım, mən sizlə Qaçqınlar şəhərciyində sizdən ötürü Dominikasiya dəyməməksiz rəhbəri gelir. Heydər Əliyevi hakimiyyətə gətirmək istədiyimiz vaxtı və onu tədbir keçirilən vaxtı, bütün tədbirlərində mən iştirak eləmişəm. 74 yaşım var. Mən o dubinkaları qoymadım sizə dəyməyə. Xanım, nə üçün mənə bir yana qalsın? Bir ildir sizə müraciət edirəm ki, mənim başıma faciə gəlib. Siz hamınız bəhlə Allah köməkiniz olun. İsti otaqda, qışda, isti otaqda, yayda sərin otaqda hamınız bəhlələnmişsiniz bu hakimiyyətdən. Ən çox çətinlik çəkib, xəsarət alan, təqiblərə məruz qalan mən olmuşam. Mən bu günləri dilənçilik eləyirəm, uşaq ailəmi saxlaya bilərəm. 12 nəfərlik ailə üzvüm var. Mənim şikayətim balalarımı nahaqdan, Agroservisdən alladıb köhnə texnika veriblər ki, aparın biçim bundan gəlmə. Hansı ki, tam yararsızdır, aktarımız var, həmcə sənətlərimiz var. İndi fırlayıb verirlər məhkəməyə, uşaqlarım tutmaq istəyirlər. 520 məktub, 70 telegrama, 11 dəfə, bu 12-ci dəfədir. İnternikaya müraciət eləmişəm. Canab prezidentə şikayətlərimizi qoymurlar çatmağa. Nə telegrama, nə məktub. Yazdığı telegrama, məktubu, belə mən 1000 manatdan yuxarı pul vermişəm. Həmin məktubu, ərizə və şikayəti aparıb verirlər rayon rəhbərinin özünə. Qoymurlar prezidentə, bilmir, onun içində nə var. Rayon rəhbərində onu özü çağırıb bir neçə gündən sonra gəl izahat verirlər, mənə göndəriblər. Hansı ki, prezidentin məlumatı yoxdur bizdən, dərdimizdən, başında nə gəlir. Yeganə ümidimiz bir internet kanalına gəlir. Biz ümid pənahla bu kanala baxırıq. Bunu da düşman qərar verib, oliqaqlar prezidentə düşman eləyiblər. Prezident doğru üçün bu kanala baxmır. Və biz dərdimizi neyləyək? Çarəmiz yenə mən təkrarlayıram, cənab prezident. Səndən xahiş eləyirəm. Artıq dərəcə, 74 yaşında atoğun dostu olmuşam. Bütün tədbirlərdə məni qabulləyib, həmcə dinləyib. Nətər o ki, Heydər Əliyev dəfələrlə məni qabulləyib, dinləyib dərdimi, dərdimi çarə qılıb söhbətlərimi. Elmir Rahmanov, Agroservis İdarə Heyətinin baş idarənin müdürüdür, oturub orada Bakıda. Mən çox sayılı yüzlərlə ona müraciət edəm, məni o qabul eləmir. Mən bunun adamı kimdir, krişası kimdir, mən bilmirəm. Mən axı məhətdən qalmışam. Nədər prezident insanları qabul elədi ki, yalda bu niyə qabul eləmir? Ancaq mən bu dəqiqə intihar vəziyyətə gəlib çıxmışam ki, özümü həyatdan öldürəm, yazam qoyam. Cənab prezident, sənin başıma dönüm, səni an verəm atoğun görünə, oğlun canına. Öldür bizləri, biz yaşaya bilmirik, öldürtdür. Biz həyatdan çıxaq gedək, ya bu aliqaqların qarşısını al, bunların nəsə yerində otur. Bilirəm, sənin üçün çoxdur, qalib prezidentsən, torpaqlarımız azad olub,
Allah köməyin olsun. Ancaq indi axı bu millətin başına faciə gətirirlər. Bunları tutturmaqdan sən yoruldun. Bunlar əməllərindən əl çəkmir. Belələri 10 dənə villası olan məhkəmədə təzminat qalxıcı bir kəlmə səhv gedir. Dilənçini tutturmaq istəyirlər. Qardaş, mən açıq deyirəm, cəsarət deyirəm. Bıçaq eləyiblər məhkəmələri, qoyurlar xalqın boyu susturmaqdan ötürü. Heç kəs qorxsa danışa bilmir. Danışa bilmir, heç kəs sözün deyə bilmir ki, 100 min, 150 min, 50 min, 30 min təzminat kəsir məhkəmələrin əlindən bir hansı ki, bu milləti əqrab edib. Qanunsuz işlərlə milyoner olub, özündə dilənçiyə təzminat kəsirlər. Bu aliqaflardan xilas olmalıyıq, imdat diləyirəm, canan prezident. Tuturam Elmin Rəhmanova, məni qəbullə dərdimdən halı ol, bil mən nə istəyirəm. Yerə xayiş eləyirəm, nə qədər gec döyür. Mən bundan Avropa Şurası, Avropa məhkəmələrlə, mən ölüb getsəm də balalarım gedəcək Avropaya qədər. Haqsız yerə mənim balalarımı tutturmaq istəyirlər. İmdat diləyirəm, canan prezident yiyədir bizə, sahib çıx. Canan prezident, səndən başqa ümidimiz yoxdur.